Salam değerli izleyiciler, her birinizin her vaxtınız xeyir olsun. Gördüğünüz gibi böyle bir rahibelerimiz var. 150 manat. Böyle bir sultanlarımız var. Bunların da 150 manat. Böyle yaponkalarımız var. 30 manat. Yine böyle xoruzumuz var, 15 manat. Bunların tütü 30 manat. 15 manat. 3 tanesi 35 manat. Demek ki böyle kirpilerimiz var. Yeke 20 manat, balacalar 12 manat. İstifeli bir xoruz. Alakın ömrümüz saslanacaktır. Böyle kent yoklar var. 1.15 manat. Bir tanesi bramat yoktu, 30 manatdır. O böyle pavillerim var. Bir 10 manatdan. 0.50 567 95 25. O böyle kuşlarımız var. Kutu 25 manat. Burada da bir kutu pavillerimiz var. Bunların kutu 25 manat. Orijinal pavillerler. Buradaki kuşlarımız 10 manatdandır. Öz şəxsi, malımdır, özüm aiddir. Burada 5 manatdan 15 manat həkim var. Ələqə nömrəm 050 567 95 25. Bural bazarın olsun Ətra. Aşağıdan yuxarı kuşların qiymətindir. 5'dan 15 həkim var. Sağlar neyse inerdi? Bir de mesela 12 manatdan. O Pakistan neyse? 25 manatdan. Ha buradakılar? 1.5 manat. Standart eyni kıymetler burada. Babı sarı bon, kırmızı bon. Onlar 1.15 manat. Yorulmadınız da özünüzü reklam edemezler. Bir de mesela 15 manat. Bak burada aşılar. 35 manat. Kırmızı avlaqlar. 35 manat. 15 manat avlaq. 15 manatdan. 1'e 15 manatdan da. Bunlar bize bir tane nömrə dedi. Bir tane kəsiydi. 055. 823. 66. 66-86. Beyli bazarın olsun. Bazar olsun. Sağ ol. Neçəyindən başlayır ətə quşlarımız? 5 manatdan 30 manata kimi. 5 manatdan 30 manata kimi. 30 manatlıq astı burada. Sarılar. Biri 30 manat. Dostu baxıb gözüm alınır. Maşallah olsun, yaxşı quşlarım var ha. Maşallah sönür olsun. Həm bizə bir dənə nömrə dedin ha. 058 878 34 76 878 34 76. 55 nə? Bəli qadına. Xeyirli bazarınız olsun. Sağ ol qadına, Allah razı olsun. Seyyid baba bazarın olsun. Allah ömür versin, şafanı versin. Ancaq deyəcən özünü becərib sənmiş. Özünə fikir ver. Sən dəyər verdiyimiz ansaq qalsan. Aşağıdan yuxarı qiymətlərin dedi. 3 manatdan 15 manata qədər. 3-dən 15-ə qədər. Qırmızı axbarağı başlar çütdü yoxsa? Erkək maya var. Amma yani bilmirəm, yine alırsan. Xeyirli olsun. Yaxşı kuşladım, kuşlamışım. Ellerler, evleştirerek, mertuma yerleştirerek, tepelerce.
Seyit Baba nömrə dedi bizə də. 070 288 2429 2429. Xeyirli bazarın olsun bazarın. Vaydan bazar olsun. Nətəsən qədər? Nəsən quşlarımız? 5 10. 5-dən 10-a kimi. Bunlardan var qapında. Bizə bir dənə nömrə deyir onda. 580 050 ilə. 050 580 2354. 2354. Bunlar da vasitəçilər də səndir? Yox. Ha, ola kimin də bəs? Xamilyon. Xamilyon. Bunlar neçədir? Balacaları 10 manata verir. Balacaları 10 manat. Bəy yekələri? Allah bazar versin Allah'dan. Kamyak. Kamyak. Pazarınız olsun kocaman. Sağ olun. Pazar olsun. Salam böyle şu salam böyle. Yavaş böyle sen. Kara çakılı ne çakılı? Kara çakılı 15 manattı. 3 kalaşı manattı. 3 kalaşı. Ha bu böyle arasın. 6 manattan 7 manat için. 6'dan 7'ye şimdi. Bir tane kara çakılıdan başlayın. Evet. Ha bu da şu kuşlarımız. Hər biri 8-10 manat. Ağgözlər 10 manat, ağlarda 8 manat. Ağgözlərin biri 10 manat, ağlar 8 manat. Bəli. Topuqayların yoxdur. Ağqola bir qurdadır. Gəl ayıqa, 3 manatı verir. Bu rəhlər də səndir. Bəli. Bir tane belə duayca zəhmət olmasa. Bunlar ne səndən dəsə? Sarılar 10 manat, sarı boyun 15 manat, ağ 5 manat, 3 manat da budur. 3 manat da qırmızı. Bəli. Sarı boyun neçə dedin? 15 manat. 15 manat. Allah ömür versin, həmişə. Nə qədər? Bülbül qutadır. Bu bülbülü neçə deyirsən sən? Bülbülü 40 manat. Qəfəssiz. Qəfəssiz addı 40 manat. Ha bu tutuk suları? 35 manat. Qəfəssiz 35 manat. Bizə bir dənə nömrə deyir də bunlara görə. 077. 077. 750 750 1959 1959 Xeyirli bazar olsun qardaş. Bazar olsun həmsi. Aşağıdan yuxarı qiymətlər deyir də zəhmət olmasa. 5 manatdan 4 manata. 4-dən 5-ə kimi. Allah uzanızı versin. Bax bu quşlar. Onlar 6 manat, 7 manat. 6-7 arası. Allah rızanızı versin. Nömrə deyə bilərsən bunlara görə? Telefon işlətmir. Allah ömür versin. Sağ ol. Pazar olsun qardaş. Aşağıdan yuxarı neçə dəfə quşlar? 10 manatdan 30 manat. 10 manatdan 30 manata kimi. Hara quşlardır? Nömrə deyə bilərsiniz, gözə bilərsiniz. 051 453 43 Xeyli bazarınız olsun. Bunlar da səndir. Eyni adamsınız da, yoxsa ayrı-ayrı. Allah üzərinizi versin. Pazar olsun. Neçə də tırp salkılar? 5 manatdan 10 manata. 5 manatdan 10 manata kimi. Bu maya nə çəkdirsən bu salka maya? Allah uzanı versin. Bazarın olsun. Nömrə istəsən deyə bilərsin. Bazarın olsun. Pazar olsun. Neçə dəfə quşlar? 10 manatı, benim avucu. 1 manattan 5 manata kimi. Manatlıq astı, 5'lik astı. 2 manat su atarsan. Kırmızı ala. Kırmızı alan öbretka 1 manat. 5 manatlıq, biri odur, biri budur. Ha.
Allah uzanı versin. Bahçe açılını ne diyeceksin? Pazarın olsun.